Moskvada MDB Dövlət Başçıları Şurasının məhdud tərkibdə iclası keçirilib. Prezident İlham Əliyev iclasda çıxış edib. Dövlət başçısı bildirib ki, MDB Humanitar Əməkdaşlıq Şurasının qərarına əsasən, Azərbaycanın Şərqi Zəngəzur rayonunun Laçın şəhəri 2025-ci ildə MDB-nin mədəniyyət paytaxtı elan edilib. Laçın Azərbaycanın 30 ilə yaxın müddətdə Ermənistanın işğalı altında olunmuş şəhərlərindən biridir və demək olar ki, tamamilə dağıdılmışdı. Bugün Laçın artıq bərpa olunub, burada yeni həyat başlayıb, keçmiş məcburi köçkünlər qayıdıblar. Laçının MDB-nin mədəniyyət paytaxtı elan edilməsi həm Laçınlılar, həm də bütün Azərbaycan xalqı tərəfindən böyük minnətdarlıqla qarşılanıb. Prezident İlham Əliyev bildirib. MDB dövlət başçılarının 2-ci dünya müharibəsində qələbənin 80 illiyi ilə bağlı müraciətinə də toxunan dövlət başçısı qeyd edib ki, bizim 9 may ümumi qələbəmiz MDB-yə üzv dövlətlərin gələcək əməkdaşlığının mühüm amilidir. Azərbaycan bu əməkdaşlığa böyük əhəmiyyət verir və bundan sonra da qarşılıqlı fəaliyyətimizin möhkəmləndirilməsi işinə öz töhfəsini verəcək. Qeyd edək ki, MDB Dövlət Başçıları Şurasının məhdud tərkibdə sammitindən sonra iclas geniş tərkibdə davam edib. Prezident İlham Əliyev iclasda iştirak edib.